Salam, mən Ruslan Məmmədov. Bugün sizi Mariusso kostyumların yeni xüsusiyyətlərlə tanış eləyəcəm. Daim olaraq diqqət mərkəzində olacaqsınız. Kostyumların parçaları 90%-ə qədər nanotexnologiya olan, demək olar, süt keçirməz. Keçirməz deyərkən bu nəzərə tutmamışdım. Amma yenə də diqqət mərkəzindəsiniz. Hər birimiz həyatı boyu müxtəlif qapılarla qarşılaşırıq. Əsas odur ki, düzgün qapını açasan. Mən öz seçimimi etmişəm. Ölkənin ən lüks markası sayılan Eden Doors 10 ildir ki, fəaliyyət göstərir. Müasir, avtomatik qapılar. Keyfiyyətli seyf qapılar. Füsunkar quruluşlara malik tent sistemləri. Alüminium və dəmir məcərlər. Qapılar açılır. Növbəti stansiya Eden Doors. Salam. Aleyküm salam. Aa, ağa Natiq. Axır ki sizi də real həyatda gördük. Bacı, bu kinolardır, kevimdir. Bunlar öz yerindir. Mənim əsl işim elə budur da. Nə yaxşı. Hansı şirkətdə işləyirsiniz? İşləyirsiniz nədir? Mənim özümüm ayrıca ağa tətbiqim var. Həm Play Market-də, həm də Apple Store-da. Həla. Ağa Natiq gəldi. Artıq Ağa Natiq taksi tətbiqini Apple Store-dan və Play Market-dən yükləyə bilərsiniz. Necəsən? Əfsanəvi Qarabağ xalçası. Qalibiyyət bayrağı sancılmış Şuşa qalası. Sərkərdə zirehi dəbilqə. Vətən torpağı üçün canından keçənlər. Qızıl hərflərlə həkk olunan qələbə günü. Torpağında xarı bülbül cücərən göz bəbəyimiz, canımız, ürəyimiz Qarabağ. Zaman keçir, vaxt gedir, tarixi unutmaq olmaz. Qarabağ saatları, zəfərimizdən bir nişanə. Sadır, dələb edirlər bahalı hədiyə.
sürməyə Vuruş və qorluğun Mustev dozası Vuruş və qorluğun Mustev dozası Hər külkədən keçən səhnəyə gəlir Bunlar onlara etirlər verdirir Səsi olmayanlarla göylə gedir Ekranda utanmaz hərəkət edir Kişilər qadınlar kimi bəzənir Kim kişidir, kim kadındır seçilmiş Bu da show biznesin booster dozası Bu da show biznesin booster dozası Hoş gəlmişsiz hamınıza deyirik Sizlə görüşə sevgilə gəlirik Bu səhnədə hər il konsert veririk Tamaşaçılara dəyər veririk Səhnəciklər aktual olmalıdır Zarafatın mənası olmalıdır Buradakı gülüşün booster dozası Buradakı gülüşün booster dozası Buradakı gülüşün booster dozası Buradakı gülüşün booster dozası Hörmətli xanımlar və cənablar, əziz tamaşaçılar, Planet Parniz Baku KVN Teatrının Gülüşün Booster Dozası adlı yeni solo konsertinə xoş gəlmisiniz. Bildiyiniz kimi, hər il konsertlərimizi Azərbaycanın görkəmli xadimlərinə, tanınmış şəxsiyyətlərinə həsr edirdik. Bu il isə istisna olacaq. Teatrımızın yaradıcı heyəti 2022-ci ilin konsertini Azərbaycanın ayrılmaz hissəsi olan Qarabağın mirvarisi qədim Şuşamıza həsr edir. Və ənənəyə sadiq qalaraq konsertimizi gündəm ilə başlayırıq. Gündəmin ilk nömrəsi qeyri-adi bir mövzuya həsr olunub. Ötən il Bakı sakinləri üçün mühüm bir hadisə ilə yadda qaldı. Məsələ burasındadır ki, paytaxtın məşhur zooparkı yenidən qurulub istifadəyə verildi. Birdən-birə elə ajataj yarandı ki, yaranmış növbələrə kənardan baxanda 90-cı illərin çörək növbələri yada düşürdü. Təəssürat yaranmışdı ki, insanlarımız 100 ildir ki, heyvan zat görməyiblər. Şəhər sakinlərinin sevincinin həddi hüdudu yox idi. Amma heyvanlar dərin bir kədərə qərq olmuşdular. Onların arasında ildırım sürəti ilə bir ismarıc yayıldı. Ay aman, zooparka insanlar gəlir. Belə baxanda, burada qəribə nə var ki? Zooparka insan gələr də, sadəcə bizimkilər. Təzə açılan yerə gedəndə bir başqa cür gedirlər. Gəlin baxaq. Beləliklə, Planet Parni İz Baku KVN Teatrının səhnəsində ilk dəfə heyvanlar aləminə səyahət. Mama, ay mama, ayıya bax, ayı. Xoşuma gəlir? Hə, olar on qulaqlarından dartım? Olar, olar, sənə hər şey olar. İndi dişləyəcəm bunun əlini, olacam pis. Əşi, dişdə canım qutarsın da. Hara dişləyimi? Prokurorun oğludur. Sökülüşəcəklər bura, aylarla yoxlama, yazıq zooparkın müdürünü də sürükləyəcəklər. Ora, bura, özümü də basacaqlar içəri. Türməyə? Ala yox, elə türməyə, qəbəliyə, restoranların birinə. Ala, çək mənə növə o tərəfə. Nə olub, ala? Nəyə baxırsan? Zibilə düşmədiyim, sən mənim canım deyin görüm, mənəm meymun yoxsa bular. Ala, buna bax, buna. Nə olub, ay timsah, niyə ağlıyırsan? Arvadın sumkasını görürsə? Görürəm,
doğmaca kardeşimdi. Savaş kızı da hala kızı. O da benim kardeşimdi. Sen kimi deyirsən? Oğlanın elindeki döneri deyirəm. Yaxşı görək də, zebradan da döner olar. Ha, Bakıda atı eşeği basırlar dönere. Zebranı basa bilmeyecekler. Ama gizlenin, gizlenin. Ne olur? Hacı Nuran gelir bizde şekil seçtirmeye. Vurma lan onun yadına şuna. Üç tane balam var, balalarımı yedim koyma. Odin, git filmle seçtir. Kakraz kocalı. Sen kimi çok isteyirsen git. Ay meymun. Utanmırsan yeke kişisin. Ha ne diye şekildi de, ne izliyor sana? Gel bir abala, gel benimle çektir, gel, gel. Ha, gördünüz? Çektirdim, üstü olmadı. Ooo, Habibi! Bu da Hacı Nuran'ın növbəti qurbanı. Ala, həcini çağırın, gəlsin, qartalın, yasın, yola versin. Hansı həcini? Həcil eyləyi. Ana bu ərəblər laf ağını çıxardıblar. Şəhərdəki quşlardan keçdilər Hacı Qabulun çöllüyündəki quşlara. İndi də gəlib zoopaktakı quşları ovlayırlar. Düz deyirsən. Belə getsə cəmaatın xalacillikdəki toyuqlarını da vuracaqlar. Ha, sakit ol. Afrikadan zoopartımıza təzə şir gəlir. Şirəm məşə şirdi mənim qardaşım. Sağ-sağ bombirdi mənim qardaşım. Hoş gelmişsiniz Şir müəllim. Nə qulluğunuz Şir müəllim? Eşq olsun Şir müəllimə. Əşi bir dəqiqə yanında. Bunu özün aparmaqdı belə. Bu bizim çoxdankı adətimizdir. Amma bizdə Afrikada belə adət yoxdur. Şir müəllim, Afrikanı bilmirəm. Amma burada başını dolandırmaq istəyirsənsə, bunsuz mümkün deyil. Yaxşı, dəstli yaltaqlanma. Yoldan gəlmişəm acam. Mənə yemək verin, nə bilim. İnəkdən, qoyundan kəsin yiyim. Ayşir müəllim, ətin qiymətindən xəbərimiz var. Ha, cəmaat əti bayramdan bayrama yiyir, o ki qaldı biz. Yaxşı, onda dəvəni kəsin. Ha, gec kimisiniz, dəvəni dünən zorat uşaqları apardı. Pingvini kəsin. Pingvini də kulyop düzəldənlər apardı. Bir insafınız olsun deyirəm acam. Nə bilim, bir xoruzdan zatdan kəsin yiyim də. Bir dənə xoruzumuz var idi, onu da apardılar. Kim? Elza Seyid Cahan. O deyə gəlir. Başa düşə bilmirəm. Bu niyə xoruzu başına qoyub? Əşi, show biznesdir də, otsturublar xoruzları başlarına. Yaxşı, bir insafınız olsun deyirəm. Yemək verin mənə, nə bilim də, atı kəsin yiyin, tez. Nə atı? Baxın, əsən vətənlər, bizim zooparka təzə gəlib, amma artıq atlarımızı yeyib məhv etmək istəyir. Ala, at, qurban olun. Mənə belə deməyin. Mən ömrümün axırına qədər bunlarla mübarizə aparacağam. Utanmırsınız, atların ailəsini dağıdırsınız. Hə, baxın, bunlara baxın. Baxın, əsən vətənlər, pandemiya zamanı ara məsafəsi saxlamırlar. Bir yerə yığışıb, şənlik eləyirlər burada. Bu kimdir belə? At Abdullayev. Yığın qanımızı boğaza. Maskata, maskata tak deyirəm sənə. Maskata, yaxınlaşma mənə. Qınma mənə, xaç edirəm. Xaç edirəm, toxunma, xaç edirəm. Bir qanacağınız olsun da. Ağzımda deyirəm ki, acam, yoldan gəlmişəm. Bugün yemək olacaq ya, yox. Olacaq, o deyə adamlar gəlir. İndi səni yaxşı yedizdirəcəklər. Mən bir şeyi başa düşə bilmirəm ki, bu insanlar heyvanlara baxmaq üçün niyə məhz zooparka gəlir, hə? Çıxın şəhərinizə, nə bilim, Targoviya, bulvara, orada nə qədər istəyirsiniz, heyvan var. Kimi deyirsən? Kimdir ki onlar? Kimdir ki onlar? Cəmaat arasında söyüş söyənlər, şəhəri zibilləyənlər, böyük-kiçik bilməyənlər, bir sözlə özlərini adam kimi aparmayanlar.
edək. Gündəmin ikinci səhnəciyi tip sahəsinə həsr olunur. Biz KVN teatrı olaraq illər boyu bu mövzuya toxunmuşuq. Parniz Baku KVN komandasının məşhur, dillər əzbəri olan xəstəxana səhnəciyi hamınızın yadındadır. Baxmayaraq ki, bu səhnəci 2000-ci ildə işıq üzü görüb, o vaxtdan bugünə qədər bəzi xəstəxanalarımızda elə də ciddi dəyişiklik olmayıb. Necə deyərlər, köhnə hamam, köhnə tas. Məhz bu səbəbdən biz yenidən bu mövzuya müraciət eləmə qərarına gəldik. Onu da qeyd eləmək istəyirik ki, iti satiramızın hədəfi bəzi xəstəxanalardır, hamısı deyil. Gəlin, təsəvvür edək. Xəstəxanalarımızın birinə təcrübə keçmək üçün tip universitetinin tələbələri gəlir. Onları üzü üzlər görmüş qocaman, veteran həkim qarşılayır. Beləliklə, teatrımızın səhnəsində köhnə mövzunun yeni versiyası, yeni tip peşələri. Salam, əziz tələbələr. Bugün mən sizə yeni tip peşələri haqqında söhbət açacağım. Necə yəni yeni? Axı, bütün tip peşələri artıq kəşf olunub. Səhviniz var, cavan qız. Bakının xəstəxanaları tip elmini inkişaf etdirir və dünyaya yeni-yeni tip peşələrini bəxş eləyir. Çox maraqlıdır. O hansı peşələrdir? Tutalım ki, siz xəstəxanaya maşınla xəstə gətirmişsiniz. Sizi ilk qarşılayan kimdir? Qəbul şöbəsi. Səhviniz var, cavan oğlan. Sizi ilk qarşılayan həkim, yeni tip peşəsinin sahibi, şlaqbaumu açıb bağlayan maşınla olmaz olubdur. Maşınla olmaz. Bu səviyyəsiz adama bir manat verməsəniz, o şlaqbaumu açmayacaq. Amma bir manat versəniz, o avtomatik olur, buyurun keçin oluq. Keçin, buyurun, buyurun, keçin. Doğrudan da güclü inkişafdır. Bu hələ harasıdır. Əsil inkişaf xəstəxananın içindədir. Buyurun. Kimin yanına gəlmişsən, hə? Kimin yanına gəlmişsən? Keç o tərəfə, o tərəfə keç. Bu, yeni tip peşəsinin sahibi kimin yanına gəlmişsən olubdur. Bu fakültəyə 50 yaşından yuxarı həyatsız və arsız qadınlar qəbul olunur. Ay, sağ ol, bir dəfə gəlmişsən. Kimin yanına gəlmişsən? Kimin yanına gəlmişsən? Bilmirsən kimin yanına gəlmişsən? Bilmirsən, keç o tərəfə, keç o tərəfə. Tərbiyəsiz, bundan şuna bax. Bu ləçər qadına bir manat verməsəniz, o qapını açmayacaq. Ay, sağ ol. Doktor, bəs biz bu qapını pulsuz aça bilmərik? Keç! Sizin buna savadınız çatmaz. Amma Qulançar xala qapını açmaq üçün düz 7 il bu peşəni öyrənibdir. Qulançar xala, elə, bax. Birdən bəxtiniz gətirsə, siz bu arvadı keçsəniz, qarşıda sizi qaldıran olub gözləyir. Ki? Bağışlayın, liftlə qaldıran olub. Bəli, cəmi bir manata bu küçədən keçən proxodimsə, peşəkarcasına liftin düymələrinə basacaq və bununla da sizi yuxarıya qaldıracaq. Doktor, biz bu düyməyə pulsuz basa bilmərik? Yadınızda saxlayın, bu cür xəstəxanalarda pulsuz siz yalnız bayra basa bilərsiniz. Yaxşı doktor, gəldi çıxdıq şöbəyə. Tak, xəstənin nəyi ağrıyır? Tutaq ki, ayağı. Əla, bu zaman sizə pulmonoloq yaxınlaşacaq. Pulmonoloq? Pulmonoloq ciyər həkimidir. Bizə travmatoloq lazımdır. Xeyr, cavan oğlan. Bu xəstəxanada bütün xəstələrə mən baxıram. Pulmonoloq. Başa düşdün, pulmonoloq. Oy, sən burada neyinsən? Elə heyzadə. Bu kimdir belə? Yaxşı, yaxşı. Doktor, bu da yəqin mamoloqdur. Yox, bu mamoloqdur. Bu mamoğludur. Amma o da həvəs yarın. Hə? Həvəs yarın da verir bir dənə bundan. Həvəs yarın da deyəm.
Gözünüz aydın olsun. Tebrik ediyorum oğlumuz olup. Tanış olun, gözünüz aydın olun. Özne 3 kilo 600. Muştuluk olup. Boyu 52 santimetre. Şirinliği olup. Biz bu kimdi? Bu da Allah bilir kim olup. Ve sonda size baş hekim yakınlaşacak. bağışlayın, şalvar soyundurolog. Bu kadar. Bununla da yeni tip peşeleriyle tanıştığımız sona çattı. Doktor, yakin ki bütün bu prosedürlerden sonra xəstəmiz sağalıb evə gedəcək. Səhviniz var cavan oğlan. Bütün bunlardan sonra borca xərcə düşüb xəstənizi aparacaqsınız xaricə, müalicəyə. Gündem devam edir. Lap yaxın keçmişdə insanlar təzə xəbər öyrənmək üçün qəzet köşkləri qarşısında növbəyə dayanardı. Və yaxud metroda, avtobusda oturub qəzet oxuyan adamın başına 15 nəfər yığışıb yeni xəbəri bərabər oxuyardılar. Bir sözlə, insanlar təzə xəbər almaq üçün əməlli başlı əziyyət çəkərdilər. Müasir dövrdə isə barmağın bir hərəkəti ilə dünyanın bütün xəbərlərini əldə edirsən. O qədər xəbər var ki, bilmirsən, hansını seçəsən, hansını oxuyasan, hansına inanasan. Amma ən böyük dərd bu deyil. Mən deyərdim ki, ən böyük problem insanların bəd xəbərlərə olan marağıdır. Bu cür xəbərlərin bir anın içində yayılması isə ayrı məsələdir. İnterneti açırsan, biri digərini öldürdü. Televizoru qoşursan, boşadı, allatdı, yandırdı. Məsləhətimiz budur ki, yalnız bizim xəbərlərə baxın. Çünki Planet Barniz Bakunun yumoristik xəbərləri həmişə sizə xoş ovqat və yüksək əhval ruhiyə bəxş edəcək. Gəlin, baxaq! Salam, xəbərlərə baxırsınız. Buraxılışımızı kriminal xəbərlə başlayırıq. Paytaxt Bakıda xalq arasında patı kimi tanınan narkotikla güclü mübarizə gedir. Bununla bağlı bir qrup vətəndaş hüquq mühafizə orqanları tərəfindən saxlanılmışdı. Gəlin süjetə baxaq. Rəis hamısını tutmuşuq, rəis hamısını tutmuşuq. Əla, əla, danış görək, danış görək. Bunu harada tutmuşuq? Deməli, bu əclafı küçədə tutmuşam, rəis. Neydin, nə küçədə? Patı çatırdım. Patı? Bəli. Basın bunu içəri. Tak, bu kimdir belə? Rəis, bunu tutmuşam Gürcü restoranında. Məni nəyə görə saxlamısınız? Gürcü restoranda nə zakaz eləmişdin? Kupatı. Kupatı? Basın bunu içəri. İçəri. Bunlar kimdir belə? Rəis, bu iki gədəni şahmat məktəbində tutmuşam, rəis. Danış görə, nə ilə şahmat məktəbində? Tak, heç nə, rəis. Birinci partiyamı başladım Sicilyanski zaşita ilə, sonra da bax buna pat qoydum. Nə? Sicilyanski patı? dünyanın işinə bax, şahmat istər də o, narkoman olur. Puh. Yaxşı ki deyirəm oğlumu şaşkıya qoymuşam. Davay basın bunu içəri. İçəri basın, Tak. Rəis. Kim belə? Bu, narka kuryerdir. Aeroportda tutdum. Ölkədən qaçmaq istəyirdi. Hara qaçmaq istəyirdi, nə? Ay, rəis, nə qaçmaq? Mən müalicəyə gedirdim, sanatoriyaya, Truskavetsə. Nə danışdın, nə? Burada nə var ki? Truskavetsə gedirdi, dedi. Rəis, qurban sənə, biz soruş Truskavetsə hardadır, soruş. Harda yerləşir, Truskavetsə? Ukrayna, Karpatı. Ha! Karpatı! Basın bunu içəri! Hey! Bu Rus qadını niyə gətirmişsən? Mejnarov skandal istəyirsən sən? Rəis, bu müəllimədir. Uşaq bağçasından tutmuşam onu. Sən başın xarab olur, bilsən indi. Ya, rəis, narahat olma. Jenşina, kako istin şok ti rəskazal tam detim? Atı, batı, şli soldatı. Aba! sən ağını çıxartmışsan, batı deyir de patı demir ki. Ah, rəis, qurban olum sənə. Bir hövsələn olsun da, rəis. Jenşina, biləm, prodolcay. Rıjı, rıjı, kanapatı. Kanapatı? Bu da.
Bu bir dedüşku lapatı. Reis, kanapatı, lapatı. Reis, bu narka kuryer diye jackpot vurmuş ama bu cür. Davay, basın onu içeri. Psikopatı! Faşist mi paydaşım ile? Внутрь, внутрь засун. Basın içeri. Gördün reis, gördün. Alo. Наташа, ты где застрял? Уже полпата. Ну, и хорошо, когда будешь? Без паты пат? Ну ладно. Давай, царь, чё это паты? Ай, давай, давай, все, брохом дёрм, Haberlerimiz devam edir. Bugün Bakı'da növbəti humanitar summit öz işinə başlayır. Bununla bağlı bir çox dövlət başçıları paytaxtımıza təşrif buyururlar. Heydər Əliyev adına havalimanında Bolqaristan prezidenti Rumen Radevi baş nazirin birinci mavini Yaqub Eyyubov qarşıladı. Elə həmin gün Bakıya gələn Ukrayna prezidenti Vladimir Zelenskini baş nazirin birinci mavini Yaqub Eyyubov qarşıladı. Elə həmin gün Bakıya gələn Belarusiya prezidentini Aleksandr Lukaşenkanı baş nazirin birinci mavini Yaqub Eyyubov qarşıladı. 5 dəqiqədən sonra Bakıya gələn Gürcüstanın baş naziri İrakli Qaribaşvilini baş nazirin birinci mavini Yaqub Eyyubov qarşıladı. Dərhal bundan sonra Bakıya gələn Qazaxıstan prezidenti Kasım Jomart Tokayevi baş nazirin birinci mavini Yaqub Eyyubov qarşıladı. Bir saniyə keçmədən Bakıya eyni vaxtda gələn Moldova prezidenti Maya Sandunu və Macaristan prezidenti Katalin Novakı baş nazirin birinci mavini Yaqub Eyyubov qarşıladı. Elə həmin an beləliklə Bakı humanitar samiti öz işinə başladı. Amma gözlənilmədən paytaxtımıza Almaniyanın keçmiş kansleri Angela Merkel gəldi. Hava limanında qonağı hava limanında baş nazirin birinci mavini Yaqub Eyyubov qarşıladı. Bu minvalla baş nazirin birinci mavini havalimanında yeni 2023-cü ili qarşıladı. Bugün Azərbaycan Respublikasının prezidenti Cənab İlham Əliyev regionlara səfər etmişdi. Səfərdə onu yerli icra hakimiyyətinin başçısı qarşıladı. İcra başçısı rayonda aparılan abadlıq işləri haqqında prezidentə məlumat verdi. Sonra cənab prezident rayonda tikilən Olimpiya kompleksi ilə tanış oldu. Ölkə başçısı rayonda yenicə istifadəyə verilmiş xəstəxanaya baxış keçirdi. Sonda cənab İlham Əliyev rayonu tərk etdi.
Planet Barniz Bako KVN Tiyatrı'nın Gülüşün Booster Dozası adlı yeni solo konsertinin baş sponsoru Haval Azerbaycan'dı. Çin avtomobillerini Azerbaycan'a tanıdan, ince dizayn ile fərqlənən, innovatif funksiyalarla təciz olunan, konfortu ile sürücüyə əminlik verən Haval. Seçiminizi onlara etibar edin. Konsertimiz devam edir. Bugünkü proqramımızın məhz bu hissəsində miniatüralarımız yer alır. Artıq neçə ildir ki bu balaca səhnəciklər sizi güldürür, dillər əzbəri olur. Onu da qeyd eləmək istəyirik ki, miniatüralarımız kiçik olsa da böyük məna daşıyır. Keçən ildən isə biz yenilik edib miniatüralarımıza musiqili nömrələr əlavə etmişik. Deyilənə görə eksperimentimiz uğurlu oldu. Məhz buna görə qərara gəldik ki, musiqili nömrələr miniatüralarımızda əski olmasın. Amma gəlin, hadisələri qabaqlamayaq. Qarşılayın, 2022-ci ilin miniatüraları! Beləliklə, 2022-ci il miniatüraların booster dozasını birlikdə qəbul edək. Təsəvvür edin. 6 günlük çətin iş həftəsindən sonra bazar günü səhər tezdən yuxunun ən şirin vaxtında qonşu perforatorla ara kəsməni sökür. Elə təəssürat yaranır ki, qonşunun söktüyü daşlar yatan adamın başına tökülür. Adam lap bezir. Gəlin sizə bezdirməyin, mədəni formasından danışaq. Baxırıq. Aha, tutduk seni. Ala gel bura görüm ala. Ne olup neyinemişem ben size? Ha, sen bu zurnayla tek bizim yok he. Bütün şehrin baş beynini aparmışsan. Bu zurna değil he, bu fleyt adı. Fleyt adı. Ala, her nesi bildi. Mesela bu fleyt adı sen tapındasın durusun. Sonu da... Ala hey! Ne edirsiniz orada? Uşağına ne işiniz var? Ala adam da uşağa el kaldırar. Sana bak sakka. Bilirsen bu kimdir? Kimdir? Ala gece gündüz hamının baş beynini aparan müzikan. Vapşı gözde çalsın tanıyacaksan sırası bu. Çal oğlum, çal. Necə dəmi? Əla, hadi çırpın bunu. Elə də iş olan. YouTube'u açırsan bunun zurnası. Instagram'ı. TikTok'u açırsan... Yenə bu. Bir o qalıb ki, unitazın qapağını açasan, oradan da zurnasını çalsın. Biz isə davam edirik. Növbəti miniatüramız Azərbaycan Dövlət Televiziyası ilə bağlıdır. Demək olar ki, hər il konsertlərimizdə biz onları yumor prizmasından olsa da tənqid eləmişik. Amma bu dəfə ASTV-dəki inkişafdan danışacağıq. Özdə əsaslı inkişafdan, bəli, bəli, əsaslı inkişafdan. ASTV-nin nəinki formatı, hətta aparıcıları da dəyişdi. Gəlin bu islahatları birlikdə izləyək. Hər vaxtınız xeyir. 2019-cu ildə Rövşən Raqifoğlu, yəni mən, ASTV-yə rəhbər təyin olunandan sonra dövlət televiziyamızda böyük islahatlar başladı. İlk növbədə oturaq vəziyyətdə 70 il verilişləri aparan diktorları ayaq üstə qaldırdıq və hamı verilişləri mənim kimi aparmağa başladı. Eyni əl hərəkətləri bizi digər kanallardan fərqləndirdik. Eyni baş hərəkətləri verilişlərimizə dinamika qatdı. İş o yerə çatdı ki, hətta xanım aparıcılarımız da Rövşən Raqifoğlu kimi veriliş aparmağa başladı. Bu hələ arasıdır. Eyni intonasiyalar, eyni danışıq tərzi, lazım olan yerdə eyni pauza. Hamıya sübut edin.
geldi ki askerler peşe çalarak çalışmaya başladı. Değerli aziz tamaşaçılar, devlet televizyası tam değişti. 70 yıl oturduk, bir 70 ilde ayak üstte dayanarız. Ondan sonra 70 yıl uçak uçak değişti aralarız. Sağ olun, salamat kalın. Abid vaxtıdır, çörək yiyək. Əmi, bu günü yeməyən ha! Salam, Azərbaycan Dövlət Televiziyasının bufetində bu gün katlet, makaron, gulaş və qəşən kartof qızartması var. Mənə qadanalım, bəlkə ikimizə bir borç yiyək. Zəhmət olmasa mənə kotletlə kartof qızartması verin. Yanında feyxua kompotu olsun. Biz isə davam edirik. Hamı bilir ki, hər il ölkəmizə milyonlarla turistlər gəlir. Onlarla səmimi ünsiyyət qurulur. Diyaloq əsnasında bir çox sözləri biz, digər sözləri isə onlar mənimsəyir. İlk baxışdan burada böyük bir qəbahət yoxdur. Amma bizim növbəti miniatüramızın qəhrəmanları belə düşünmür. Onların fikrincə, Azərbaycan dili bütün xarici sözlərdən təmizlənməlidir. Əcnəbi ifadələrin yerinə yeni milli sözlərimiz gəlməlidir. Gəlin, baxaq. Filoloqların növbəti toplantısı. Salam əziz tamaşaçılar. Bugünkü verilişimizi biz istifadə elədiyimiz xarici sözlərini yeni milli sözlərimizlə əvəz olunmasını müzakirə edəcəyik. Studiyamızın qonaqlarını sizə təqdim edirəm. Filologiya İnstitutu professoru, filologiya elmləri doktoru, Phil Collins müəllim, Philip Kirkorzadə. El arasında I feel good müəllim. Və növbəti qonağımız Phil olub. Xahiş edirəm, Azərbaycanca danışın. Filoloq yox, diloloq. Diloloq. Başdı, başdı. Bəli. Diloloq, Dillər Universitetinin dosenti. Bəli. Dil salatını sevən. Dilarə Əliyevanın fanatı. Can, can, can. Krokodil müəllim. Xahiş edirəm, Azərbaycanca danışın. Krokodil yox, krekadil. Özür istəyirəm, niyə məhz krekadil? Məsələ burasındadır ki, mənim valideynlərim o vaxtı Fransaya getmişlər, komandirovkaya və orada iş belə gətirdi ki, mən anadan oldum. Onlar da qərara gəldilər ki, mənim adımı fransız adlandırsınlar. Nəticədə mən oldum Lacoste. Amma bir vətənpərvər kimi mən Lacoste adını dəyişdirib elədim krekadil. Bu boyda açıqlama nəyə lazımdır, evən başa düşəm. Əcəb eləmişəm sonra. Konkret deyilən adım krokodil. Yetək sizə, verilik sizə başlayayım, sən başlayın, sən davayayım. O da montajist gedir, canlı deyil. Krokodil, yox bir nikrofil. Yaxşı, barışı geçsin, keçək. Hədə Allah bəs də şey. Keçək, qaydaq, mövzumuzə. Buyur. Krokodil müəllim, sizcə ilkin mərhələdə hansı əcnəbi sözləri biz yeni, biz milli sözlərlə dəyişməliyik? İlk növbədə biz hər bir Azərbaycan ailəsinin yaxın bir üzvünə çevrilmiş PCR test sözünü dəyişdirməliyik. Belə ki, PCR olmalıdır, YBG. YBG nə deməkdir? 70 manat burnundan gəlsin. Hörmətli veriliş iştirakçıları, icazə verir, mən də deyim ki, bizim institutumuzun da işi var bu işdə. Bəli, buyur, biz buyur. Biz də bir neçə sözlərə tərcümə vermişik. Buyur, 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 buyur. Deməli, birinci söz, deməli, zariyatka sözüdür. Zariyatka oldu, soxtoldur. Sonra rozetka sözü var, rozetka. Soxtoldura, soxtoldur.
Ondan sonra silikon sözü, silikon sözü oldu dodak büz. Ya da ki sinek şiş. Sonra unitas çok görmüş. Ve klaviyatura sözü olubdu bas yaz. Peki yazmaz. Ha, o başka şeydi bu. Yeri gelmişken o klaviyaturan yanında mışka olur, ona ne diyek? Nezara alsak ki mışka hemşe bizim elimizin altında olur. Kafaz diyerek onu hemşe. Mışka avtomatik olur, çmoşka. Bana maraqlıdır. Striptiz sözü için variant var. Striptiz için hemşe variant var. Striptiz oldu, truba sürdü. Evet, truba Rus sözü de ahı. Hadi yaşa olsun, durpa sürt. Durpa sürt, ay sağ durpa sürt. Bəs onda kişi streptizini ne diye? Kişi streptizi Lütveli. Kadın streptizi Lütmila. Ondan sonra bir söz var ki, hansı ki biz demek bu eşyanı yayda çok istifadə edirik. Bu plavki sözüdür. Plavki oldu geçim. Ne? Geçim. Ne geyçim, benim işim yüzüm kusarıp yayda plaja gedim, hansısa geyin çimiyim. Ay yok. Nefes sahip de. Hoşuna gelmir olsun, çim tumuş. Başka mı? Çim tumuş başka mı? Başka mı? Krokodil müəllim, bəs tramvay sözünü hansı sözə dəyişir? Dəyişmişik. Nəzərə alsaq ki, bütün tramvayları bizim doğmaza Bakı şəhərimizdən keçmiş merimiz Hacıbala müəllim yığışdırıb, tramvay olacaq Hacıbalıyıq. Bəs trolleybus? Hacbal kökkəs. Bəs yaxşı, adi həyatımızın ayrılmaz hissəsinə çevrilən kredit sözünə nə ad fikirləşmişsiniz? Kredit sözü olacaq qışqırdan. Təsəvvür edin, gəlmişsiniz banka və deyirsiniz ki, salam mələküm, məni qışqırda bilərsiniz. Bank siz də deyir ki, əlbəttə, biz sizi bir illik 22% elə qışqırdacaq. Elə qışqırdacaq ki, gəl görəsən. Bəli. İndi nə olur onun adı? Qışqırdan. Pəh, onda dolar kredit olur angırdan. Hə? Bəs, bəs ipoteka? İpotekaya çox qısa və konkret bir alternativ fikirləşmişik. Diqqətlə qulaq asın. Sizi, ailənizi, əzizlərinizi, doğmalarınızı, qohum-əqrəbənizi, nəslinizi, şəcərənizi, sülalənizi 25 il ərzində hər ay mütəmadi olaraq, yalvar yaxarınıza baxmayaraq işləyirsiniz, işləmirsiniz, sağlamsınız, xəstəsiniz, hətta ölmüşsünüz belə qışqırdıb anqırdana, ipoteka deyirlər. Qısa və konkret. Gələn səfər sizin verilişə bu yoldaş gələndə mən popkornla gələm. Əylə mənim. Bəsi sən Allah. Biz elmlə məşğuluq, elmlə. Məşğul olun, sən Allah. Fsyo rus sözüdür. Fsyo rus sözüdür. Sadəcə olaraq biz buna bir variant tapmadıq. Təklif edəm ki, gəlin biz bu fsyo sözünü ruslardan alaq. Olsun bizimki. Fsyo. Allah, fsyo. Onda axşam səri truba sürtə dəvət edirəm. Çin tumuşlu sinək işlərə baxaq. Bura bax, de görüm, lütmilalar olacaq. İstəsən, lab, lütvəllilər də çağırarıq. Orada sənin timsahında bütün krokodillərin çağırdı. Olsun, mən bir çox görmüşə dəyim gəyərəm. Sən ona bir dəyim. Verilmişiniz son açaqdır. Davam edirik. Son zamanlar Azərbaycanın turizm sektorundakı inkişafı göz qabağındadır. Ölkəmizə milyonlarla turistlər gəlir. Onlar üçün hər cür şərait yaradılır. Amma hərdən böyük problemləri həll edərək kiçik nüanslar yaddan çıxır. Biz bu nüanslar haqqında bir film çəkmişik. Gəlin birlikdə bu filmin treylerinə baxaq.
bütün Azerbaycan'ın gözleri bu üç kahramana bakır. Onlar bu ağır misyanı öz boyunlarına götürdüler. Her an ölüm tehlikesiyle karşılaşacak üç korkmaz igid. Buradan sağ çıkmasam, anama deyin ki, ben onu çok sevirdim. Tezlikle bütün kinoteatrlarda, rayon yollarındaki tuvaletler. Abi, kostümün de deşiği var ki. Rayon yollarındaki tuvaletler, biz cehennem, turistlerin kabağında bir abur oldu. Nihayet geldik çattık sonuncu miniatüramıza. Öten konsertimizden en çok marağa ve müzakirelere sebep olan sahnecilerden biri de toy yemeklerinin mahnısı oldu. Bu təcrüblü değil. Çünkü bu mahnı toy medeniyetimizin iç üzünü açtı ve bir çoklarımız özünü o mahnıda tapdı. Bu defa ise biz tam əks mövzuya toxunmak istəyirik. Beləliklə, satiramızın iti xəncəri yas mövzusuna toxunur. Diqqət səhnəyə! Esas bir kanunu var. Hayat başlar, bir günse sona çatar. Ölü üçün gerek meclis eyleyim. Her şey baha, bilmirəm mən neyleyim. Cuma akşamı 3-7-41'də il. Ad insan soruşur ki neyneyim. Birinci mən sənə lazım olacağım. Salon xeyr. Mərhumu mən komfortla aparacağım. Yallah. Kapısı ya güneşli ya zabra. Harastıza. Fergi yoktu, kıymet 200 manat. Pulum yoktu, ben kara gün neyneyim. Onda peşkom, apar bastıran yetim. Bundan sonra ben gelirim heyete. Koyulurum düz yolun ortasına. Sına 300 manat minimumdur kıymetim. Adi insan soruşur ki neyneyim. Ay palatka sen kalmısan keçmişte. Son zamanlar merasim evi dəbde. Bir binada 10 dene yas verilir. Aşın iyi basmoya kimi gedir. Çölde duran dilençiler sevinir. Aa nömrəli maşını gözləyir. Eysan üçün bir neçə menyu olur. Kasıb stola tək çay limon qoyulur. Varlı yaslar tamam başqa cür keçir. Orda stola nə istəsən verilir.
meyve, hurma, leblebi ve marmelat. Her denen banan da olsun. Naturalını sok ve Gurzinski limanat. Pes karyacı. Dolma bozbaş, sonra da beş cüre aş. Çünkü ölüp çok hürmetli bir gagaş. Ele bu? Min cür yemek, mütlek kristal kapkacak. Koydan fergi satmır sollarda ara. Defn etmeye sene lazımdır bir yer. Kvadratıma en azı 1000 manat ver. Yasamalda sen bastırmak istesen İpoteka mütlak götürmelisin. Yaz akşamı hiç yerden yok desteğim. Böyleğimi ben satmayım neyleyim. Böyleğini satsan da bes elemez. Adi daşı kohum kardeş beğenmez. Kara mermer merhuma çok yaraşır. İş başında şekli bura yapıştır. Şoför dese maşın da resmi olsun. Merhum ginekolog idi. Ne? Ginekolog? Onda daşa prostadı yazılsın. Torpaq tapsan qəbir qazan gözləyi. 300 manat mənim işim eləyi. Belə baxma, mən qan içən deyiləm. Pulun yarsın, müdürümə verirəm. Neyləyim ki, indi belədir dövran. Qəbir qazan üçün də qoyulub plan. Adət üzrə yasa bir molla gəlir. Varlı yasa mollalar xoru gəlir. Ağı yeyir, roğdan ayrandan içir. Mollalarsa millətə konsert verir. Yas axşamı hər mövzu danışılır. Xoş qədəmin verilişi, Kurtlar Vadisi, Alla Pugaçova, benzinin qiyməti. Mərhum isə sadəcə yaddan çıxır. Molla əmi, sizə borcumuz nədir? Can sağlığı, heç zat lazım deyil 500 manat. İndi mənə söyləyin ki, neynəyim? Bu məclisi necə mən yola verim? Qərənfilin qiyməti hər gün artır. Qızıl gülün dəyərinə satılır. Əgər yasın istəsən keçsin baba. Çıxacaqdır ən azı 10 min manat. Nə 10 min manat? Gəl olsun. Ay cəmat, fikrimi dəyişirəm. Bu qiymətə mən ölmək istəmirəm. 10 min manat sağlığımda görmədim. O pulları bunlara niyə verin? Hindistanda kimi məni yandırın? Sonra külü yığıb Xəzərə atın. Adətləri elə qurubdur hamı. Yaslarımız olubdur pul yığımı. Devam edelim.
Bey, konsertimizin sponsoru Millennium dondurmalarıydı. 2000. yıldan faaliyete başlamış Millennium şirketi müasir texnologiyalardan istifadə edərək sizə yayın ən ləzzətli tamı olan dondurmanın 100-dən çox çeşidi ilə məmnun etməkdə davam edir. 22 illik fəaliyyət dövründə Millennium şirkəti müştərilərinin ağız dadına uyğun Avstriya, İtaliya, Belçika, Türkiyə və digər ölkələrdən olan bir Azərbaycan brendinə çevrilmişdi. Keyfiyyətli xammal, müasir texnologiyalar və peşəkar kollektiv Millennium şirkətinin uğurunun əsasıdır. Teatrımız informasiya dəstəyinə görə Radio Enerji 101.1 FM-ə təşəkkürünü bildirir. Eləcə də teatrımız Heydər Əliyev Sarayına və şəxsən Ramil Qasımova, Beynəlxalq Muğam Mərkəzinə və şəxsən Murad Hüseynova, Azərbaycan Dövlət Reklam Agentliyinə və şəxsən Aydın İbadova öz dərin təşəkkürünü bildirir. Konsertimiz davam edir. İtiraf edək ki, həyatda hamımız müəyyən sınaqlarla, imtihanlarla qarşılaşırıq. Gəlin elə məktəb imtihanlarını xatırlayaq. Uzun müddət hazırlaşıb, bir saat ərzində bütün suallara cavab verməlisən. Razılaşın ki, olduqca çətin məsələ idi. KVN-in isə daha çətin imtihanı var. Bu da sual-cavab imtihanıdır ki, burada sənin cəmi 30 saniyə vaxtın var. Adi imtihandan da əsas fərq odur ki, buradakı suallara düzgün yox, gülməli cavab verməlisən. Odur ki, hazır olun, imtihana başlayırıq. Razminka! Axşamınız xeyir olsun, hörmətli xanımlar və cənablar, əzizlərim, doğmalarım, doğma, sadiq tamaşaçılarımız. Bir daha salamlayırıq hamınızı. Nəhayət ki, zalımız 100% dolub. Nəhayət ki, pandemiya qanunları işləmir. Belə də axıra kimi getsin. Hə? Amin bizlər də var. Bugün zalda həmişəki kimi tanınmış simalar var. Hər birini salamlayıram. Amma düşünürəm ki, onlar bizdən inciməz. Bugün xüsusi olaraq mən bilirsiniz kimi salamlamaq istəyirəm. Birinci və ikinci Qarabağ müharibəsinin qazilərini. Eşq olsun, ürəkdən salamlayıram. Bu gürültülü alqışlar sizindir. Daha bir sponsor haqda mən danışmaq istəyirəm, çünki yaradıcı heyət tərəfdən bu missiya aparıcıya həvalə olunsa da dedim ki, yox, mən danışmaq istəyirəm. Hələ keçən əsrin 90-cı illərin sonunda sarı pencəkləri, qara pencəklərə dəyişəndə bu işdə bizə o vaxtı, yəqin indi kimsə yadına salar o insanı, bir iş adamı Bəhram müəllim Yaradın Quliyev kömək elədi və xüsusi olaraq Parniz Voku Kömən komandası üçün İtaliyadan kostyumlar gətirdi. Elə əziyyətlə o kostyumlar gəldi ki, 3 aya mı gəldi, 4 aya gəldi ki, kimsə komandadan dedi, ay Allah, nə olar Azərbaycanına da belə bir fabrik olsa, bizim işlərimiz rahat gedər. Nəhayət bugün gəldi. Bugün mən teatrımız adından, xüsusi olaraq sponsorumuza, dəbli partnerimiza, Mario Russo şirkətinə təşəkkürümü bildirirəm. Bax, bu kostyumları, bu gözəl kostyumları Mario Russo bizim üçün titirib. Made in Azərbaycan və bir vətəndaş kimi, bir sıravi vətəndaş kimi mən fəxr edirəm ki, bu günləri Azərbaycan məhsulunu geyinirəm. Salamlayırıq, Ruslan Məmmədov, şirkətin rəhbəri buradadır. Kreativ, istedadlı rəhbəri buradadır. Çox sağ ol, Ruslan. Təşəkkür edirəm. Və keçirik Razminkaya. Həmişəki kimi mən buradan da sualı oxuyacam. Heç kim inciməsin, yəni sual yazanlardan da bizdən inciməsin və sual verənlər də inciməsin. Bir dənə sual zaldan, bir dənəsi buradan. Odur ki, həmişə olduğu kimi cəsarətli xanımlar və cənablar, bu mikrofonlar sizindir. Buyurun, aktual, gündəmdə olan sualları gözləyirəm. Aha, mən görəm, artıq orada kimsə çıxır. Qardaş, sual verməyə gəlsən, yoxsa bufetə?
Ha, yaxşı. Meymun çiçəyi döyər yoxsa korona? İmza iltihat. İltifat, üzr istəyirəm. Tak. Cabir İmanov, doğmaca qardaşım. Hoş geldiniz, aziz tamaşaçılar. Bir dəqiqə, nə xoşdur, bir dəqiqə. Mən başqa söhbət edirəm, sən başqa söhbət. Demək, bilirsiniz də bu əmi oğlu, doğmaca qardaş məsələsi artıq neçə illərdir davam edir. Bu yaxınlarda bir müəssisəyə getdim və orada yeni bir qohumluq təbəqəsini özüm üçün tapdım. Mənə qardaş soruşdu, mühafizə xidmətində işləyir, dedi ki, Cabir İmanov sizin xala oğludur. Bax, burada artıq mən dərin fikirə getdim. Xala oğlu, o da İmanov, mən də İmanovam. Demək, anamla onun bacısı iki İmanov qardaşlarına gedir. Məsələ burasındadır ki, nə anamın bacısı var, nə də atamın qardaşı. Ona görə də bir daha qeyd eləmək istəyirəm ki, Cabir mənim doğmaca qardaşımdır, əzizlərim. Cabir Qorxmaz oğlu İmanov, Tahir Qorxmaz oğlu İmanov. Anam da, atam da büyün zaldadır. Özlərindən soruşa bilərsiniz. Bütün valideynlərimiz zaldadır büyün. Aha, Cabir İmanov. Meymun çiçəyi döyər, yoxsa korona? Məncə, Hacı Nuran daha güclüdür. Buyurun. Salamlayıram sizi. Millennium Dondurma şirkətindən Mahir. Sualım belədir. Millennium bizim sponsorumuz. Gəlin Millennium-u da almışlar. Buyurun. Yayda insanlar Millennium Dondurması yiyir. Bəs məmurlar hansı dondurmanı yiyir? Yəni, siz hələ indiyə kimi bu suala cavab tapmamışsınız, hə? Buyurun. Sıravi insanlar yayda Millennium dondurması yiyir. Bəs məmurlar hansı dondurmanı yiyir? Hamısını demirəm, amma bəziləri Millenniumları yiyir. Müəllimlərin maaşı haçan qalxacaq? Salamlayaq bizim əziz, dəyərli müəllimlərimizi. Kimdirsə müəllim yaman narahatdır. Müəllimlərin maaşı haçan qalxacaq? Məktəb müəllimlərini bilmirəm, amma müəllimlər var ki, onların maaşı babak. Siz ilk dəfə çıxış etməyə başladıqda nə fikirləşirdiniz? Niyə indi verirsən mənə bu sualı? Bir 30 il bundan qabaq versəydin. Yaxşı sualdır əslində. Buyurun. Siz ilk dəfə çıxış etməyə başladıqda nə fikirləşirdiniz? Bu nə zibilikdir, biz düşüyümüzə lazım edir. Bu sual deyil, sadəcə olaraq gözəl bir arzudur, icazə verin oxuyum. Arzu edirəm növbəti konsertinizi Azərbaycanın mədəniyyət payitaxtı Şuşada keçirəsiniz. Bugünü 30 il gözləmişik. Var olun Parniz Baku, Qarabağ Azərbaycandır. Sevil İsmailova, Şərq Qərb Nəşriyyatının direktoru. Çox sağ olun Sevil xanım. Vüqar Vüqarlı. Sağ ol. Vüqara görə bir də Vüqarlıya görə iki sual verə bilərəm. Bir sual. Konsensus, buyur. Olsun. Onda bir sual, elə milyonlar barəsində verim ki, sizin burada səhnə arxasında 6 milyon tapsalar kimə məxsusdur? Hansınızın qaynanasının nənəsinə məxsusdur? Zuqar, dəqiq oradadır, 6 milyon. Su niyə yanmır? Su niyə yanmır? Sual. Cabir İmanov. Su niyə yanmır? Niyə yanmır ki? Müharibədə bayraqdarlar ermənilərin sularını elə yandırırdı ki... Buyurun.
Salamlayıram, hər vaxtınız xeyir olsun. Konsert hardasa demək olar ki, bir saatdir artıq davam edir. Bəhram hanı? Gözəl. Ruslar, Mario Rusov'un rehberidir. Behram'ın kostümünü tikmemişim. Torbasını dikmişsin. Tekrar edeyim sualı. Yani demek istedim ki bize kostüm dikibler. Behram'a torba. Bu iki nefer imkan vermedi cevap verim. Çok sağ olun. Zehra Bedelbeyli. İkinci defa bize sual verir. Zehra Hanım. Bir daha Karvan qrupunun konsertinə görə təşəkkürümü bildirirəm. Məni uşaqlığıma, gəncliyimə qaytardınız. Mikayıl Vəkilov buradadır, Sevinç xanım buradadır. Təşəkkür edirəm. Çox sağ olun. Hamınızı salamlayıram. Çox çox gözəlsiniz bu gün. Sualım budur. Əslində iki sualım var idi. İndi birini seçəcəm. May ayı niyə özünü noyabr kimi aparıb? Gözəl. Gündemde olan bir meseledir bu. Ələkbər Əliyev, buyurun. Salam Zəhmət. Buyurun, zəhmət olmasa. May ayı bu il özünü niyə noyabr kimi aparıb? Çünki bu il maya bırakan yoxdur da onun için de. Sizcə ən ağıllı heyvan hansıdır? Keçdi heyvanlar aləminə. Ələkbər Əliyev, Respublikanın elə-belə artisti. Zəhmət olmasa, sualı Tahir müəllim, siz. Sizcə ən ağıllı heyvan hansıdır? Miau. Hər kəsi salamlayıram. Bir şey soruşmaq istəyirəm ki, bu üzv videoların axırı hara gedir? Bu cür suallar dünən olub, bunu verməyək. Üzr istəyirəm, zəhmət olmasa. Bu üzv videoların axırı hara gedir? Mən, Ələkbər Əliyev, bütün zalın qabağında üzr istəyirəm ki, bu suala cavab tapa bilmədim. Bağışlayın mənim. Buyurun. Deyirlər müəllimlər hər şeyi bilirlər. Bəs nə üçün işığı Bilgeys müəllimi yox Bilgeys yaradıb? Ay Allah, bu necə sualdır? Ya bunda nə üçün Bilgeys? Hə, buyur. Deyirəm ki, nə üçün deyirlər bütün hər şeyi müəllimlər bilirlər. Bəs nə üçün işığı Bilgeys müəllimi yox Bilgeys yaradıb? Gəl, bundan sonra hazır cavab oldu. Buyurun, bir də zəhmət olun. Deyirlər müəllimlər bütün hər şeyi bilirlər. Bəs nə üçün işığı Bilgeys müəllimi yox Bilgeys yaradıb? İşığı Bilgeys yox Edison yaradıb. Fizika müəlliminizə salam deyəsiniz. Siyasi bir sualdır. 80-ci illərdə ermənilər Qarbaçovun yanına brilliant üzüklə getmişdi. Bu doğrudan da tarixi bir faktdır. Burada gənc nəsil bəlkə bilməz, amma yəni o vaxtı görənlər 100% bilir ki, bunu oxumuşuq da o vaxtı video kasetlərdə də görmüşük ki, belə məsələ baş verib. Bir daha oxuyuram. 80-ci illərdə ermənilər Qarbaçovun yanına brilliant üzüklə getmişdi. Bəs Paşinyan Putinin yanına nə ilə gedir? Gəlin, alqışlayaq bu sualı yazan insanı. Sual özü də oradan da maraqlı bir sualdır. 80-ci illərdə ermənilər Qarbaçovun yanına brilliant üzüklə getmişdi. Bəs Paşinyan Putinin yanına nə ilə gedir? Adi sabunla. Planet Varis Lokum komandasının iti olsa, ya ben özümüzü gücüne saklayırım. İti olsa onun adını ne koyarsınız?
Buyurun tekrarlayın. Planet Parviz vakıf komandasının iti olsa onun adını ne koyarsınız? Onun yanında sakla. İndi şiirler zaman nasıl yapayım? Buyurun. Salam, mənim sualım Ağa Natiq dayıyadır. Siz niyə... Ağa Natiq dayı. Niyə doğum evlərinin adları həmişə kişi adı ilə adlandırılıb? Misal üçün. Ha, kimi, harada görmüşsünüz? Mən misal üçün görmüşəm. Ha, düzdür, Əzizbəyev adına olub doğum evi. Mən orada anadan olmuşam. Amma Krupskaya kişidir. Buyur kızım. Niye doğum evlerinin adları həmişə kişi adıyla adlandırılır? Çünkü esas əziyyət çəkən kişilərdir. Tamam eləyik. Buradan oxuyayım. Ruslarda İskender, Türklərdə Bayraktar. Azərbaycanda nə? Ruslarda İskender, Türklərdə Bayraktar. Azərbaycanda nə? Hacı Nura. Buyur əzizim. Niyə ata və ana məni bura gətiriblər? Uşaq düz deyir də. Aha. Bir buyur. Dede oğlum. Niyə ata və ana məni bura gətiriblər? Çünki sənə etibar eləmirlər. Allah bilir bu saat evi nə günə qoymuşdun. Formula 1 Bakıda yox, Şəkidə keçirilsə nə olar? Şəkini salamlayaq, gözəl Şəki şəhərimizi. Yenə də qardaş. Formula 1 Bakıda yox, Şəkidə keçirilsə nə olar? Onda pit stop yox, piti stop olardı. Buyurun. Salamlayıram hər birinizi. Sualım belədir. Azərbaycanda vaksinləşmə prosesi ilə bağlı kino çəksəydiniz adı nə olardı? Təkrar edin, zəhmət olmasa. Azərbaycanda vaksinləşmə prosesi ilə bağlı kino çəkilsəydi adı nə olardı? Arxadan vurulan doza. Sağ ol. Zelenski yoxsa Putin? Səni kim göndərib? Bax, kim səni göndərib ki, biz buna cavab verir və sonra bizi yenə qadağa eləsinlər, ha? De görüm kim? Mən. Özü özünü göndərib. Ha, bir də de. Zelenski yoxsa Putin? Hacı Nura. Ölkə rəhbərliyi ilə görüşsəz, bu tipli sual olub, yenə vermək istəyirəm. Cənab prezidenti görsəydiniz ona nə deyərdiniz? Cənab prezidenti görsəydiniz, ona nə deyərdiniz? Qorxa-qorxa, qorxa-qorxa. Buyur, qardaşım. Dobrý večer. Dobrý. Ya bi xotel uznat, čem Aganatik taksi luchše, čem Bolt? Еще раз повтори, пожалуйста. Чем Аганатик такси лучше, чем Болт? Болт сарват ола билер, Аганатик хеч вакти. Добрый вечер. Здрасте. А когда я смогу поехать в Шушу? Когда я смогу поехать в Шушу? Повторите, пожалуйста, вопрос. Когда я смогу поехать в Шушу? А вы не спешите, бир дефали и Ирвана гедари.
Добрый вечер. Как сказать «я люблю тебя», не говоря «я люблю тебя»? Как сказать «я люблю тебя», не говоря «я люблю тебя»? Пожалуйста, еще раз. Как сказать «я люблю тебя», не говоря «я люблю тебя»? Са курбан олум. Hepinizə uğurlar arzu edirəm. Sualım belədir ki, bir qadının ürəyini fəth etmək üçün hansı strategiyadan istifadə edirsiniz? Sağ da qurban olun. Sualım odur ki, Newtonun başına alma yox, daş düşsəydi nə olardı? Bu, belə suallar ancaq bizimkilərin ağla gələrdi. Newtonun başına alma yox, daş düşsəydi nə olardı? Canımız bu fizikadan qutarardı. Görmür, sən bir qeyistən var. Və nəhayət, sonuncu sual. Azərbaycanda hər uşağa 100 min azayın versəydilər, nə baş verərdi? Tahir, ehtiyac yoxdur təkrar eləməyə. Başa düşürəm, konsertdir. Amma sən də bizi başa düş, bizə pul lazımdır. Biz getdik pul qazanmağa. Sən ne edin? 15 yaş uşağı var, ona ehtiyac yoxdur. Planet Parniz Baku KVN Teatrının Gülüşün Booster Dozası adlı yeni solo konsertinin baş sponsoru Haval Azərbaycandır. 7 ildir artıq sizi daima sevindirən, hər kəsin zövqünə oxşayan və etibarını artıq qazanan Haval Azərbaycan. Yollarda daimi partnyorunuz. Seçiminizi onlara etibar edin. Daha bir sponsorumuz ölkənin ən lüks markası sayılan Edendors şirkətidir. Edendors Azərbaycanda 10 ildir ki, fəaliyyət göstərir. Fəaliyyətinə avtomatik qapı satışı ilə başlayan şirkət artıq yeni sərgi salonunda gördüyü işlər arasına seyf qapılar, otaq qapıları, tent sistemləri, cam balkon, alüminium və dəmir qapıların istehsalında əlavə edib. Konsertimiz isə davam edir. Gəldik çatdıq gülüşün booster dozasına. Məlumat üçün deyim ki, sonuncu dəfə Milli Məclis səhnəsini biz 2016-cı ildə göstərmişdik. O vaxtdan nə az, nə çox, düz 6 il keçib. Bu vaxt ərzində isə Milli Məclisdə böyük dəyişikliklər baş verdi. Hətta parlamentin tərkibi dəyişdi, köhnə millət vəkilləri cavan kadrlarla əvəz olundu. Biz də bu mövzuya öz fantaziyamızla yanaşdıq. Gəlin, təsəvvür edək. Milli Məclisdə son zəngdir. Məzunlar gedir, yerlərinə təzələri gəlir. Beləliklə, tamaşaçıların çox saylı xaişi ilə Planet Parni İz Baku KVN Teatrının səhnəsində Milli Məclis son zəng! Kristolarımız hüququmuz biridir, deputatdır hamımızın adı da. Xidməti maşınlarımız eynidir, aman Allah nə xoşbəxti biz onda. Kreslolarımız rahat, yerimiz yağlı, qnofka basıq maaşları alırdı. Özümüzü biz hamıdan ağıllı, özümüzü nə bəxtəvər sanırdıq. Məclis illəri ömrümü şirin duyğulu qayğısız günləri, qırmızı işıqda qaz verib keçdiyim günləri, ən təmiz arzulu günləri. Məclis illəri aeroportda VIP-dən çox rahat keçdiyim günləri, problemləri bir zənglə düzüb qoşduğum günləri, biz arzulu günlerim.
Sakit, sakit, sakit. Kalkın ayağa. Oktay müəllim geldi. Kalkın ayağa, tüz. Əziz məsullar, bildiyiniz kimi, Milli Məclis hamımız üçün böyük məktəb idi. Bugün bir çoxlarınız məktəbi bitirir və yerinizə yeni şagirdlər, üzr istəyirəm, yeni deputatlar gələcək. Sizi gözəl başa düşürəm. Çünki özüm də rəhbər postunu tərk edirəm. İndi isə icazə verin, məktəbimizin yeni direktorunu sizə təqdim edim. Milli Məclisin sahibəsi spiker... Milli Məclisin spikeri sahibə Qafarova. Əziz məzunlar, bugün doğrudan da əlamətdar bir gündür. Birazdan hamınız üçün Milli Məclisin son zəngi vurulacaq və hamınız buranı tərk edəcəksiniz. Hamı yox, bəziləri. Asim müəllim, sakitliyə riayət edin. İnanın mənə, Milli Məclis illərini siz nostalji hisslərlə xatırlayacaqsınız. Axı bütün bunları necə unutmaq olar? Dərsdə yatmağınızı, bir-birinizlə dava etməyinizi, dərsdən qaçıb orada-burada veyilənməyinizi. Müəllim, biz veyilənmirdik. Strasburgda iclasdaydıq. Asim Olazadə, bir də sözümü kəssən, ikinci ilə qalacaqsan. Olar, mən də ikinci ilə qalım. Hadi Rəcəbli, siz artıq 25-ci dəfədir ki, ikinci ilə qalmaq istəyirsiniz. Bu dəfə olmaz, sanatoriya bağlandı. Əziz məzunlar, birazdan qarşınızda yeni-yeni qapılar açılacaq. Kimsə Elmlər Akademiyasına gedəcək. Ora zanitdi. Kimsə Təhlükəsizlik Şurasına. Orada zanitdi. Kimsə də... Hamısı zanitdi. Onda sizin yalnız bir yolunuz var. O da ki... Pensiya. Ne? Ne pensiya? Mənim cəmi 85 yaşım var. Mən hələ 3 çuruq Milli Məclisdə otura bilərəm. Saf sağlam adamam, nə pensiya? Qışqırmayın, biz sizi eşidirik. Haycan! Deyirəm ki, eşidirik. Hara gedirik? Əziz məzunlar, bir daha hamınızı təbrik edirəm. İndi isə gəlin hamımız birlikdə birinci sinif şagirdlərini qarşılayaq. Kimi? Üzr istəyirəm, Milli Məclisin yeni deputatlarını. Razıyım, misal. Sakit olun, özünüzü yaxşı aparın. Özünüzü yaxşı aparsanız, siz də, biz də bu babalar, nənələr kimi ən azı 25 il bu kreslolarda oturacaq. Sən canın əlimizin üstündə ağlama. Pəncərədən daş gəlir, xumar gözdən yaş gəlir. Ay cəmat, Milli Məclisə Aşbadan Səməd Seydov gəlir. Buyurun Səməd müəllim. Здорово, здорово, здорово. Can, can, can. Новые лица, новые депутаты. Новые джигарики, Аллах хошбах деласин, Гоша Гарьясис, Самет сказал, Самет сделал, симпляси. Асима, асима, асима. Үзір істерам, сіз Самет Самедов дейлсіз, сіз Самет Сейдовсіз. Бұрада той мәжлісі дейл, милли мәжлісті. Үзір істерам, сайба ханым, әзіз сүніф yoldaşları, әзіз коллегалар, бүгін бір чоқларымыз үшін сон зәнг чалыныр. Və onu da qeyd edim ki, bu sözün əsl mənasında son zəng olacaq bəzilərimiz üçün. Sabahdan yeni həyata qədəmlərimizi qoyacaq və bu yeni həyatda hələ görmədiyimiz şeyləri görəcəyik. Misal üçün, avtobus, metro, bankomatlarda növbə, can, can, can. İstəmirik!
Dövlət xəstəxanalarında müalicə gözləyir bizi. İstəmirik! Və nəhayət, nəhayət sədərək talkuçkasını görəcəyik. Və oradan özümüzə aptavoy qiymətə corab alacaq. İstəmirik! Ən əsası, qabaqlar, qabaqlar, cəmaat gözləyirdi ki, bizim qəbulumuza düşsün. İndi biz aylarla, illərlə hansısa məmurun qəbulunu gözləyəcəyik. Səməd müəllim, siz niyə ağlayırsınız? Siz axı Avropaya qayıdacaqsınız. Düzdür, qayıdacağım. Mən bunların gününü ağlayıram. Zdorova, zdorova, zdorova! Əziz məzunlar, bildiyiniz kimi hər bir deputatın gözəl danışıq qabiliyyəti səlis nitqi olmalıdır. Məhz bu səbəbdən Milli Məclisə xalq yazıçısı Çingiz Abdullayevı dəvət etmişik. Ona diqqətlə qulaq asın. Doğma dildə düzgün danışmağı öyrənin. Şəhərin mərkəzində, bizim məktəbin heyətində, bizim evin yanında belənçinə-belənçinə salxumlar sallanırdı. Burada iki dənə üzüm ağacı var idi. Biz də xüsusi məftuldan düzəltdiyimiz istikana yığardıq o üzümləri. Uşaqlarla məktəbin həyətində onları yiyərdik. Baxırsınız mənə belənçinə, deyirsiniz yağın nöşün Çingiz belə mənasız mənasız danışır. Dostlar, bura çıxanların əksəriyyatı 30 il ərzində onların danışığını heç kim başa düşmədi. Mən də adətən ananı saxladım, dedim qoy axıra qədər heç kim heç də başa düşməsin. Çingiz müəllim, yazıçılarımız necə yaşayır? Başa düşmədim. Onu soruşuram ki, yazıçılarımız necə dolanır? Adasına bu aydın danış ki, mən də başa düşüm də. Onlar yazıçılar deyil, onlar yazıqçılar. Bilirsiniz nöşü? Çünki TikTok'a bugün maşunla asfaltı yazan, kitab yazanlardan daha çox qazanır. Kitab az oxuyanda bax belə olacaq da. Düz deyirsiniz xanım, bizdə kitab oxumurlar, bizdə qiymət oxuyurlar. Amma baxıram sizə, inamım artır, ümidim artır. Artur Rəsizadə? Ada yox, Artur yəni çoxalır da. Maşallah, Milli Məclisdə nə qədər cavan qadr işləyir. Baxın Nazirlər Kabinetinə. Baxın, Sahil Babayev, cavan qadr. Ceyhun Bayramov, cavan qadr. Emin Amrullayev, cavan qadr. Bəs Mikail Cabbarov? Ada o, vabşe qadrdur. İndiki zamanada adam öz bir ailəsini zorla saxlamağa çatdırır da. Ada bu, Mikail Cabbarov 52 dənə vəzifəsini necə çatdırır? Sabah hava eləməsin, otpuskaya çıxsa bu adam. Nə deməkdir, deməli, bütün Respublikanın işi dayanacaq. Yaxşı, başınızı ağrattım. Sonda sizin namunuza bir məsləhətum var. Çalışın ki, çoxlu kitab üzü açasınız ki, kitabınız bağlanmasın. Sağ olun, salamat qalın, ili qalın, paramaribu, saramarabu, unyo karolomu. Sağ olun. Çox sağ olun, Çingiz müəllim. Müəllim. Əziz məzunlar, indi isə sözü verək növbəti qonağımıza. O heç vaxt bizim məktəbimizdə oxumayıb, amma həmişə göylə gedib. Qarşılayın, Azərbaycan Hava Yolları Qapalı Səhmdar Cəmiyyətinin prezidenti cənab Cahangir Əsgərov. Ha,
Добрый вечер. Erdoğan burada yoktur ki. Yok, yoktur. 100%? 100%. Biraz rahat nefes alım. Stati, bundan sonra bığla ne varsa menlikti. Gürdemir yolunda bığ kafesini aldım. Göyçay'ın bığır kendinde ev aldım. Sabirabad'da da Nafsaki Skuçi Pam bığ sahesi aldım. Mandarini daşı kabığla yeğirem ben. Sağ girme Ali. Onlar burada diyana. Daha tiz ziz padaşlıdır. Sağ girme Ali. Bu kimdir? Bu benim bığbanımdır. Belki bağban. Ada bu bığlarımı udabret eliyir. Значит bığbandır. Ada Erdoğan prişol kley danay. Can girmelim Erdoğan değil, telefonuma zeng geldi. Korkuttun he beni, yapadumul Erdoğan prişol. Cahangir Məlim, hamını bir sual narahat edir. Bu təyyari biletleri niye belə bahadır? Sizin qiymətlere baxanda adınızı dəyişmək lazımdır. Az al yox, çox al qoymaq lazımdır. Siz nə istəyirsiniz? Bilet 30 kapeyik olsun. Bu sizin için Baku bas değeri Airbus'tı. Ben bir şey başa düşmüyorum. Neye göre onda İravan'dan İstanbul'a uçmak bizden ucuzdur? Düz deyirsiniz. У них все дешево. Потому что onlar дешевкады. Ben de bir şey başa düşmüyorum. Onda belə çıxır ki 500 manat verip Antalya'ya gitmekdənsə 30 manat xərcləyib dincəlməyə Qəbələyə gedər, hə? 30 manat yol. Hə. 400 manat otel. Sonra abed, ujen, geldi çıktı 3 gecesi 3000 manat, düzdü. Doğrudan ne baha çıxır. Bravilla, onda canın çıxsın, 500 manat ver, git Antalya'da ucuz ve keyfiyyətli dincel. Doğru ne? Я еще не говорю, Qəbələdə restoranlarda galava çilaveka 100 manat. Necə? Ada v smysli adam başı 100 manat da. Neyse, ben gedirəm. Stati, kim deputatlardan İrivana gitmişti? Tahir Mirkişli ve Sultan Mehmetov. Aha, atlıçlı, onlar çok hediyem var. Buyurun. Cahangir müəllim, bu tarla bayrağı biz ne inirik? Necə yanı ne inirsiniz? Это самый настоящий bayrak tar. Следующий раз İrivana gedəndə götürün özünüzlə. Bu siqdanas bayat sani. Я до сих пор не понимаю, как можно было этим танки взрывать. Пошли. Əziz məzunlar, iclasımız davam edir. İndi isə sözü verək digər əlaçı şagirdimizə. Qarşılayın, məktəbimizin fəxri, nuru, işığı, nefti, qazı, futbolu, Rövnək Abdullayev. Bir şey unutduz, Rövnək müəllim məktəbimizi Qara qızıl medalla bitirib. Eşq olsun Rövnək müəllim. Hörmətli sahibə müəllim, əziz məclis iştirakçıları, mənim üçün bəsdi, mənim üçün Milli Məclis məktəbi bitdi. Aa, axı niyə? Qardaş, adam neçə yerə bölünər? Səhər-səhər futbol. Sonra yorğun-yorğun gedirəm sizlə qanunları müzakirə edirəm gündüz vaxtı. Axşam çağı da get, yorğun-yorğun iqtisadiyyatı düzəlt. Əbə mən yazıq deyiləm. Düz deyirsiniz Rövnək müəllim. Gedin dincəlin. Sizin yerinizə mən yazıq olaram. Heç olmasa bir gün çörçsinin bir saat. Allah bərəkət. Bir dəqiqə sükut yaradın. Davam edin Rövnək müəllim. Çox sağ olun sahibə qardaş.
Dediğim kimi, mənim üçün Milli Məclis məktəbi bitdi. Və belə qərara gəldik ki, 2034-cü ildə futbol üzrə dünya çempionatını Azərbaycanda keçirək, Bakıda. Nə gözəl xəbərdir. Hazırlıq işləri artıq gedir. Hazırlıq işləri ən yüksək səviyyədədir və bununla bağlı biz Bakıya FIFA prezidenti Gianni Infantino-nu dəvət eləmişik. İcazə verin, sizi ondan tanış edeyim. Gianni, Danik, əbə qardaş gəl də əbə. Good evening, everybody. Mr. Rövnək, nice to see you again. Axşamınız xeyir, Rövnək müəllim. Sizi bir daha görməyə çox şadam. Əbə Cani, qardaş, əbə bu günləri 7-ci dəfədir məni salamlayırsan. Əbə dolamırsan məni bəniyə, hə? Əbə məzə pıqqıldadırsan məndən bəniyə, hi? Ənə baxırsan tərcümə elə də. Üzür istəyirəm, Rövnək müəllim. Mister... He said. Məzə pıqqıldadırsan məndən. Tərcümə elə də bu. Məzə pıqqıldadırsan. Rövnək müəllim, üzr istəyirəm, amma biz universitetdə bu cümləni keçməmişik. Əbə qardaş, əbə narahat olma, mən sənə kömək eləyəcəm. Tez elə, tez elə. Çox sağ ol. Buyur, Rövnək müəllim. Əbə deyirəm, məzə pıqqıldadırsan məndən bəniyə. Əbə deyir ki, xeyr ola məndən zarafat elərsən. Ha, tərcümə edirəm. Necə? Hii qaldı. Əbə deyir ki, xeyr ola məndən zarafat elərsən. Hii. He asked, why are you joking with him? Hii. He? Yes, yes. He asked, he. He asked, he? No. No. He asked, he. Wait. He asked he. No. Deyirəm ki, he asked he. Hey guy, are you crazy? One minute, please. Qardaş, qurban sənə, bu he sözü necə tərcüm olunur? Əbə qardaş, əbə sən soruşma. Milli Elmlər Akademiyasına zəng elədim. Əbə onlar da bilmir. Hisslənirəm. Əbə sən bir dənə hiç sözünü tərcümə elə bilmirsən, hə? Mən də bacarmıram. Mən danışa bilmirəm. Qoy xoşbəxt müəllim danışsın. Elan eləyim onu elə. Ladies and gentlemen, please welcome the first vice president of SOCAR, Mr. Xoşbəxt Yusif Zadır. Xoşbəxt müəllim. Keç bura, keç bura. Excuse me, who? I am happy. I am happy too. No, my son. My name is Happy. Əzizlərim, bu günləri sizin hamınıza bir sir açmaq istəyirəm. Deməli, mənim əsl adım Xoşbəxt deyil. Mənim əsl adım Tofiqdür. Tofiqdir? Bəli. Onda bəs cəmaat sizə niyə xoşbəxt deyir? Oğlum, sən də 50 il Sokarda birinci vice-prezident işləsəydin, sən də avtomatik olardın xoşbəxt. Necə deyərlər, gezir ölkələri neftim dünyada, dünyanın xoşbəxti mənəm dünyada. Mən də yarım xoşbəxtim. Yaxşı, sən də. Axırda hamımıza nə demək istəyirəm? Allah hamımızı xoşbəxt eləsin. Bax, səni də. Mən xoşbəxt olmaq istəmirəm. Niyə, amala? Mən promoy, Rövnək olmaq istəyirəm. Əhsi, istəyirsən, lan, Mikail ol. Sağ olun, mən getdim. Because I'm happy, clap along with you, like a room without a roof. Because I'm happy, clap along. Əziz məzunlar, iclasımız davam edir. İndi isə bugünə olan ilk qanun layihəsini müzakirə etməliyik. Söhbət etika qaydalarından gedir. Bəli, süfrə arxasında etiket qaydalarından. Amma müzakirələrə başlamamışdan əvvəl təklif edirəm ki, video süjetə baxaq. Bugünkü süjetimiz süfrə arxasında etiket qaydalarına həsr olunur. Bizim və dünya etiket qaydaları fərqlənir.
Gəlin, müqayisə edək. Bütün dünyada masa arxasına oturarkən sağda bıçaq, sol tərəfdə isə çəngəl görürük. Bizdə isə oturan kimi sağa ən azı 2 telefon, sola bezaksız siqaret, ortaya isə bir topa açar qoyulmalıdır. Dərhal bundan sonra ağzınızdakı saqqızı çıxarıb masanın altına yapışdırmalısınız. Siqareti də portağal qabığında söndürməlisiniz. Portağal qabığı olmasa, mandarin, qoz, hətta zeytunda da söndürə bilərsiniz. Yeməkdən əvvəl xaricilər gedib əllərini yuyurlar. Bizimkilər isə özünə əziyyət vermir. Əllərini elə masa arxasında yuyur. Etiketə görə bütün dünyada belə yeyirlər, yəni ağzı bağlı və səssiz. Bizdə isə qaydalar fərqlidir. Ortaya yemək gələndə hamı öz boşqabına çəkir, yeyir. Bizdə isə boşqab yuyanlara əziyyət vermək istəmirlər. Masaya ət gələndə xaricilər onu yeyir, sümüyü atırlar. Bizdə isə heç nə atılmır. Xaricilər yeməkdən sonra dişlərini təmizləyir. Özü də gizlicə. Bizimkilər isə dişlərini elə təmizləyir ki, bunu qonaqlardan başqa restoran ətrafında yaşayanlar da görür. Və sonda bütün dünyada masaya hesab gələndə hamı yediyinin pulunu ödəyir. Bizdə isə... Qardaşlar, eşdirsiniz də? Bugün çox mənim. Aa, nə mənliyibdir, biz qardaşıqı inciyələm. Çox mənliyidir. Tövbe inciyələm, çox mənliyidir, sor. Abi, ötür, tanısın mısa mənliyidir. Nə mənliyidir, tanısın mısa mənliyidir. Qanundur müzakirə edirsiniz. Nə olub ki, Hadi müəllim? Biz deputat olanda cəmaatı fikirləşirdik. İmkansızları, pensionerləri fikirləşirdik. Onlar üçün faydalı qanunlar qəbul edirdik. Yaxşı, nə təklif edirsiniz? Təklif edirəm ki, Bentley avtomobilinin qiyməti heç olmasa 10% azalsın. Bizim kimi pensionerlər gedib rahat onu ala bilsin. 280 minə də maşın olar. Hə? Danışın da, niyə sursuz? A, Zabelin, što malçiş? Ya? Ya zahavl. Poçimi zahavl? İspugalsı? Da ne, ya za avtomobil, havl. Ne havl, Haval. Haval, Azərbaycan. Aydındır, kolegalar. Gəlin məzunlarımızı nəhayət ki yola salaq. Nigar Babayeva, Elnur Mahmudov, Məmməd Rüstəmov, Emil Musayev, Firdosi Gülhəsənli, Aydın Muxtarov.
Mamutova, Toğrul Nedetov, Elekber Aliyev, Enver Mansurov, Azer Mehmetzade, Respublikanın emekçiler artisti Cabir İmanov, Vaniyet Parniz Bakı Köyün Tiyatrının Edi Rehberi ve Rejisörü, Respublikanın emekçiler artisti Tahir Dostlar, hörmətli xanımlar və cənablar, bununla da Planet Parniz Baku KVN Teatrının Gülüşün Booster Dozası adlı yeni solo konserti sona çatır. Amma ölkə rəhbərliyindən elan olunan Şuşa ili başlayıb və davam edəcək. Onu da qeyd edeyim ki, mənim üçün, kollektivimiz üçün, ümumiyyətlə bütün Azərbaycan xalqı üçün Qarabağsız keçirilən hər bir il Şuşa ili idi. Çünki həsrət qaldığımız torpaqları bu 30 il ərzində bir anlıq, bir gün belə unutmadıq. Bəli, əziz tamaşaçılar, bu həyatımızın həqiqətidir. Bir həqiqət də var, o 30 il ərzində dediyimiz kəlmədir. O gün olsun Qarabağda, o gün olsun növbəti ili Şuşada keçirək. Yadımızdadır bu kəlmə. Bu kəlmə ilə oyanırdıq, bu kəlmə ilə yatırdıq, bu kəlmə ilə yaşayırdıq. Bu kəlmə həyatımızın hər bir sahəsinə aid olundu. Əməllərimiz, fikirlərimiz, danışığımız, ümumiyyətlə həyat tərzimiz bu kəlmə ətrafında başlayırdı, fırlanırdı. Misal üçün, el şənlikləri keçirirdik. Dua edirdik ki, növbətisini Qarabağda, Şuşada keçirək. Yeni məktəblər, xəstəxanalar açılırdı. Yollar, körpülər salınırdı. Binalar ucalırdı. Yenə də eyni duanı edirdik. Və ən əsası, hamımız bir nəfər kimi inanırdıq ki, haqq ədalət bərqərar olunacaq. Və belə də oldu. Uca Allah bizi xoşbəxt edib bu gözəl günləri hamımıza nəsib elədi. Bizim fəaliyyətimə gəldikdə isə hər il bu səhnədə konsert verəndən sonra növbətisini Şuşada arzu edirdik. Yadınızdadır, siz buna şahidsiniz. Azad Şuşada ilk konsert bizə həvalə olundu. Onun Onun təşkilatçılarından biri qardaşım Cabir, aparıcısı isə mən oldum. Odur ki, bugün hamımız birlikdə gəlin yeni bir dua edək. O gün olsun növbəti konsert İrəvanda Zəngəzurda keçsin. Yaşasın Azərbaycan, yaşasın bizi Qarabağa gətirən
Müzeffer Ali Baş Komandan. Ocağında uzun illerin həsrəti var. Hər qarış torpağında vətən adlı həqiqətin var. Həm yaxındın, həm uzaq, şükür sənə qovuşduq artıq. Bundan sonra çiçək açacaq, doğma yurdumuza qayıtdı. Qəhrəman ordumun igidləri, cəngavərləri. Müqəddəs torpağından qovdu xain düşmənləri. Səndən gedən indi sənə qayıtdı. Gülüşün, sevincin yenə qayıtdı. Ruhum, canım, gözəlim Şuşa. Soyum, köküm, əzəlim Şuşa. İllər boyu can attıq Şuşa, gözün aydın qayıtdıq Şuşa. Öpməyi Tanrı bizə qismət eylədi. Ordunu, milləti yenilməyən qüdrət eylədi. Həm yaxındır, həm uzaq, şükür sənə qovuşdur artıq. Bundan sonra çiçək açacaq, doğma yurdumuza qayıtdı. Düşmənləri sənə gedən indi sənə qayıtdı. Gülüşün, sevincin yenə qayıtdı. Ruhum, canım, gözəlim Şuşa. Soyum, köküm, əzəlim Şuşa. İllər boyu can attıq Şuşa. Gözün aydın qayıtdıq Şuşa. Gözün aydın, qayıtdıq Şuşa.